Bu günlərin Müdafiə Nazirliyi Vətən müharibəsi zamanı 25 və döyüş helikopterləri ilə düşmənə vurulan avia zərbələrini əks etdirən video görüntüləri yayımlayır. Bilirsiniz ki, biz 44 günün Vətən müharibəsi ərzində demək olar ki, hər gün Müdafiə Nazirliyinin yaydığı kadrları izləyirdik. İndi həmin görüntüləri ekranlara gətirəcək ortada bir reallıq var ki Ermənistan hakimiyyətinin müharibənin getdiyi bir müddətdə ə, ərazilərdə, yəni müharibənin getdiyi ərazilərdən çox uzaqda yerləşən rayon və şəhərlərimizə qarşı törətdiyi terror, terrordu və burada istifadə etdiyi silahdır. İndi biz bu mövzu ətrafında ətrafların detallarını müzakirə edəcəyik. Bunun üçün hərbi ekspert Ramil Məmmədliyə bağlanacağıq. Ramil bəy, salamlayırıq sizi. Bir daha axşamınız xeyir olsun. İştirəm, bəlis. Hər vaxtınız xeyir. Ramil bəy, qeyd etdiyimiz kimi biz Search Tanksin açıqlamasını ə, təqdim etmişdik və o açıqlamadan sonra hazırki hakimiyyət, ə, yəni baş nazir Nikol Paşinyan törətdiyi əməlləri ə, açıqladı və bu da bu açıqlama da Vətən müharibəmiz boyunca törədilən hərbi cinayətlərin ətrafı idi, deyə bilərik. Bəs onların bu ətrafları rahatlıqla bu şəkildə təqdim etməsi, açıqlaması nə deməyə əsas verir? Yəni beynəlxalq təşkilatların heç bir tədbir görməməsindən cəsarətlənirlər, yoxsa necə? Sizin sualınıza bir mənalı olaraq cavab vermək istəyirəm. Bəli, əlbəttə Ermənistan bir mənalı olaraq beynəlxalq qınaqdan çəkinməyərək və ümumiyyətlə onların ə, belə qənaətə gəlmək oları ki, onlara qarşı hər hansı beynaxaq bir qınaq, ittiham, hər hansı bir beynaxaq bir ə, tələb və təhdidlərin olmaması açıq şəkildə ə, biz 94 günlük vətən müharibəsi dövründə də gördük və ondan sonrakı dövrdə də indi də onun şahidi oluruq. Məsələ burasındadır ki, Paşinyanın ə, Ermənistan Ermənistanın baş naziri Nikol Paşinyanın açıqlamasında ə, açıqlamasında açıqlaması sanki bir gülüş ə, doğurur. Və məsələ burasındadır ki, onun ə, səsləndirdiyi "Mənim xəbərim yoxdur, mən bilmirəm" ə, kimi ifadələr ali baş komandana, yəni ə, ölkənin silahlı qüvvələrinin rəhbərlik eləyən şəxsə xas olan bir ə, ifada deyil. Yəni ölkənin silahlı qüvvələrinə rəhbərlik edən, komandanlıq edən şəxs bu cür fikirlər səsləndirməməlidir. O, o ki qaldı, ümumiyyətlə Ermənistanın müharibə dövründə həyata keçirdiyi cinayət faktları bunun sayı hesabı yoxdur və biz təkcə yaşayış məntəqələrimizə, dinç insanlara qarşı törədilən cinayət aktları da, yəni raket komplekslərindən atılan ə, raketləri və təlafatı, dağıntıları misal çəkməklə buna bir ə, cavab verə bilərik. Onsuz da ə, gec və ya xudda tez Ermənistan ə, bu müharibədə və 90-cı illərin əvvəllərində törətdiyi cinayətlərə görə beynəxalq ictimaiyyət qarşısında beynəxalq hüquq qarşısında cavab vermək məcburiyyətində qalacaq. Bu ə, nə qədər də olsa, nə qədər yayınsalarda, nə qədər bu proseslərdən çəkinsələr də, qarşına alsalarda ə, müəyyən zaman gələcək və onlar törətdikləri bu ə, cinayətlərin cavabını verəcəklər. O ki, qaldı ə, taktik raket komplekslərindən istifadəyə belə görünür ki, Ermənistan nə Ermənistan'a bu texnologiyaları, texnikanı verən ölkə, nə də ki müharibə cinayətlərini tədqiq edən aidiyyətli qurumlar və bu məsələ ilə bağlı hər hansı bir fikir söyləmədilər. Əksinə susaraq üzərindən keçdilər. Amma düşünürəm ki Azərbaycan və Azərbaycan dövləti bu kimi halların beynəxalq məhkəmə instansiyalarına, beynəxalq hüquq müstəvisinə qaldırmağa çalışacaq və bu Paşinyan və onun komandasının hərbi cinayət törətdiyini bütün dünyaya təqdim edə biləcək. Yəni bu cür açıqlamalar Ermənistanın beynəlxalq məhkəmə qarşısında cəzalandırılması üçün Azərbaycanın dəlillərini gücləndirəcəyik deyə bilərik. Əlbəttə ki, bemüharibə, müharibənin öz qanunları var və müharibə qanunlarında dinc insanlara qarşı atılan hər hansı bir addımlar, yəni onların qətli yeritilməsi, kütləvi şəkildə öldürülməsi ətin yaşayış məntəqələrinə, ümmet insanların yaşadığı, mülki insanların yaşadığı ərazilərə raket zərbələri endirməsi, bunların hər biri müharibə cinayətidir. Və beynəxalq məhkəmə instansiyaları bu məsələ ilə bağlı öz mövqeyini bildirmədlər. Yəni Haqa məhkəməsi, Haqa qanunu hüququ bu məsələyə bir reaksiyasını bildirməlidir və illərdir Azərbaycan-Ermənistan münaqişəsində vasitəçi qismində ə, iştirak edən tərəflər də bu məsələyə öz ə, reaksiyasını bildirməli. Bunun artıq ə, bunun üçün hər hansı bir araşdırmaya Ermənistan silahlı qüvvələrinin ə, baş komandanı ə, açıq şəkildə etiraf edir ki, nəinki Nə R-17 Elbrus taktik raket kompleksləri, nəinki Smerch reaktiv yarlı matək sistemi, hətta İskəndər taktik raket kompleksindən də Azərbaycanə qarşı və Azərbaycanın din sakinlərinə qarşı, yaşayış məntəqələrinə qarşı istifadə edilib. Ə e, bir sualım e, da olacaq qısacə olaraq ona da cavab istərdim rəbi. Və qeyd etdiyimiz kimi burada Paşinyanın e, çıxışında qeyd edir ki, 80-ci illərə aiddə ona görə partlamayıb. E, bu məsələn bir tərəfi, digər tərəfi sanki burada Rusiyadan ən çox e, silah-sursatı Rusiyadan alır və bu müharibə dövründə ən çox elə e, texnika vasitələrlə hərbi vasitələrlə Rusiya təmin edirdi. Yəni bu Rusiya ilə Ermənistan arasında hərbi əməkdaşlıqda bir incikli yarada bilərmi? Əslində burada ittiham edilən tərəf iki tərəfdir. İki tərəf ittiham olunur. Həm keçmiş ölkə rəhbərliyi Serj Sarkisyan, hansı ki, satın almada birbaşa ə, məsuliyyət daşıyan tərəf idi, yəni dövlətin başçısı olaraq ə, keyfiyyətli məhsulun alınmaması ilə bağlı. Digər tərəf isə həmin o məhsulun, silahın, texnikanın Ermənistana verilməsin, verilməsini həyata keçirən ölkədir bu həm də onu göstərir ki, ya Rusiya Ermənistana qarşı səmimi olmayıb bu satın almaların həyata keçirilməsində sadəcə öz anbarlarında saxlanılan, ehtiyatda saxlanılan və keyfiyyəti itirmiş, yüksək keyfiyyətə olmayan, müddəti keçmiş, istifadə müddəti keçmiş raketlər verilib və yaxud da məqsədli şəkildə bu həyata keçirilib, sadəcə olaraq hərbi, siyasi məqsəd daşıyıb, görüntü məqsədi daşıyıb. Və yaxud da ə, Ermənistanın keçmiş rəhbərliyi ümumiyyətlə bu satın almaya yalnız və yalnız qazanç əldə etmək ə, baxımından yanaşıb. Yəni burada bir neçə istiqamət var. Yəni həm keçmiş rəhbərliyə, Servis Arksiyanın ittihamlarına cavab olaraq ona öz arqumentini səsləndirir, həm də Rusiyaya qarşı, Rusiyanın aidiyyəti qurumlarına qarşı bunu səsləndirir. Onsuz da açıq bildirmək lazımdır ki, Ermənistanda Rusiya, rəsmi Moskvaya, hazırki Rusiya rəhbərliyinə qarşı heç də müsbət reaksiya yoxdur, münasibət yoxdur. Nikol Paşinyanın bu fikirləri də Ermənistanda anti-Russiya fikirlərini, anti-Russiya elementlərini daha da artıracaq və bu da əslində hazırki Ermənistan rəhbərliyi üçün, iqtidarı üçün çox vacib amillərdən biridir. Təşəkkür edirəm Ramil bəy.